Bakıda məktəb direktorlarından birinin sosial şəbəkədə çıxışı yayılıb. Şagird və valideynlərin qarşısında çıxış edən direktor. 27 sentyabr anım gününə zəfər günü. 44 günlük vətən müharibəsinə isə 24 günlük müharibə deyib. Bu haqda Bakı şəhəri 217 nömrəli tam orta məktəbin direktoru Bənövşə Cəfərova danışıb. O bildirib ki, sentyabrın 22-sində 1-ci 4-cü siniflər üzrə yeni dərs ilinin ilk günü. Məktəbdə valideynlərin çoxluğu ilə əlaqədar pandemiya qaydalarından irəli gələn tələblərə riayət olunmasında müəyyən çətinlik yaranıb. Yaranmış gərgin vəziyyət və qan təzyiqimin yüksək olması səbəbindən çıxışımda 44 günlük vətən müharibəsini 24 günlük vətən müharibəsi kimi ifadə etmişəm. Bir pedaqoq və məktəb rəhbəri kimi bütün bunların anlayışla qarşılanacağına inanıram. Bakı şəhəri üzrə təhsil idarəsindən saytımızın sorğusuna cavab olaraq bildirilib ki, məsələ diqqət mərkəzində saxlanılır. Qeyd edək ki, Bənövşə Cəfərova Samux rayon icra başçısı Alı Qocayevin həyat yoldaşıdır.